Sumqayıt şəhər Şəhidlər Xiyabanında vətən uğrunda qəhrəmancasına canından keçən şəhidlərimizin xatirəsi anılıb. Paytaxtdan, o cümlədən müxtəlif bölgələrimizdən olan şəhid ailə üzvləri və yaxınları bir araya gəlib. Şəhidlərin məzarları ziyarət olunub, üzərlərinə gül dəstələri düzülüb. Daha sonra Sumqayıt Dövlət Universitetində şəhidlərin əziz xatirəsinə həsr olunan tədbir keçirilib. Qeyd edək ki, tarixi zəfərimizdən ötən 4 il ərzində mənim oğlum qəhrəmandır və mənim atam qəhrəmandır layihələri çərçivəsində 50-yə yaxın tədbirlə Fireland Group 2900-ə yaxın şəhid ailə üzvünü bir araya cəm edib.